Hazırda işğaldan azad olunmuş Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Ağdam, Tərtər və Şuşa şəhərlərinin müxtəlif istiqamətlərində mina təmizləmə tədbirləri həyata keçirilir. Proses dövlət planına uyğun olaraq müxtəlif rəsmi qurumlar tərəfindən alınmış sifarişlər əsasında icra olunur. Bunu Anamanın sistemlərin idarə olunması və metodologiya şöbəsinin müdürü Adil Aslanov deyir. Məsələn, dəmir yol xətti, Füzuli-Zəngilan dəmir yol xəttinin yenidən qurulması, şəkilməsi. Bunlar hər birisi hər birisi e, minalı sahələrdən keçirib. Ondan Bərdə-Ağdam dəmir yol xətti. Bir sözlə bütün kommunikasiya xətlərinin keçəcəyi ərazilər ilk öncə bizim əməkdaşlar tərəfindən təmizlənir ki, həmin ərazilərə elektrik enerjisi verilsin, onlar həmin ərazilərə rabitə xətləri çəkilsin, yollar təmizlənsin. Bilirsiniz də, bütün düşmən həmin ə, mərkəzlərə, həmin ə, yollara kifayət qədər ə, minalar döşənmişdi və bunlar da əlbəttə ki, ilk öncə ə, prioritet məsələlərdən biri olaraq bizim hazırkıdakı fəaliyyətimizin tərkib hissəsidir. İşğaldan azad olunmuş ərazilərin minalardan təmizlənməsi prosesinə Azərbaycanla yanaşı Türkiyə, İtaliya, İsviçrə, Amerika Birləşmiş Ştatları, İsraildən də müxtəlif şirkətlər cəlb olunub. Otkaldı Texnikalara Adil Aslanov bu istiqamətdə Anamanın müxtəlif təşkilatlarla əməkdaşlıq etdiyini deyir. Çünki xüsusi texnikaların alınması o birgünlük iş deyil, çünki bu ə, bizim istifadə etdiyimiz digər texnikalara bənzəmir. Bunun üçün xffis sifarişlərin alınması biraz zaman tələb eləyir, onun gətirilməsi, işə salınması. Ağə, bundan əlavə isə biz mövcud olan minaxtaran detektorlar və zirehli geyimlər. İndiyə qədər biz dünyanın ən aparıcı ölkələrindən bu cihazları alırıq, çünki yeni texnologiya və etibarlı cihazlarla işin effektivlik və sürətini təşkil etmək ən əsas məqamlardan ibarət. Ermənistanın mina yerləşdirmə taktikasına gəlincə mütəxəssis bunun qeyri-standart olduğunu, hər an sürprizlərlə qarşılaşma ehtimalının yüksək olduğunu deyir. Ona görə də döyüşgedən bütün ərazilər mina təmizləyənlər üçün şübhəli ərazilər hesab edilir. Əgər 1 kvadrat metrə deyək ki, 2-3 piyada yerinə mina döşənirsə, bunlar isə artıq həmin bir kvadratə 5-6 piyada leynə minə döşəyirlər. Məsələn deyək ki, 1 kilometrə 750 min ədəd tanka leynə minə döşənilirsə, Ermənlər bunu 2000-3000 arasında belə döşəyiblər. Təbii ki, bunların xəritəsi var, çünki uzun müddət onların ən azı özlərini müdafiə eləmək üçün, həmin ərazidə gəzicilikləri üçün bu xəritələrin qeydlətlərini aparırlar. İkinci bir tərəfdən də biz yaddan çıxarmırıq ki, hələ birinci Qarabağ müharibəsi dövründə də bizim zaman-zaman ərazidə mövqe dəyişiklikləri oldu. Yəni biz hücuma keçdik, sonra geri çəkildik. Belə həmçinin də ermənilər geri çəkilirkən hətta çatdıra bildikləri yerə vastırma imkanı olmadığı halda belə atıb yerin üstündə atıb getdikləri minaraları müşahidə edirik. Məs bu səbəbdən də mütəxəssis vətəndaşları qeyri-qanuni yollarla işğaldan azad edilmiş ərazilərə səfər etməməyə çağırdı. Qeyd edək ki, 4 aprel Beynəlxalq Mina xəbərdarlığı və Mina aksiyasına yardım günüdür. Bu gün Birləşmiş Millətlər Təşkilatı tərəfindən 2005-ci ildə təsis edilib. Prezidentin köməkçisi, Prezident Administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev də bu günlə bağlı tweet paylaşıb. Tivitə deyilir: Ermənistanın bastırdığı minalar mülki əhalinin təhlükəsizliyi, sağlamlığı və həyatı üçün ciddi təhlükə törədir və ya azad edilmiş ərazilərdə sosial-iqtisadi inkişafa mane olur. İstatın sonu.